Mən Zəfər Sabirov, web dəsturçuyam. Bu sahəyə 2007-ci ildə girib gəlmişəm. Sahədə professional təcrübəm 9 il. Sahəyə girib gəlişimə qızıqış səbəb olan məktəb dövrlərindən şu kompüter özünü işləş prinsiplarına qızıqqanman, yəni oyunlar əməz, içində başqa proqramlar əməz, niçik tərtibdə işləşənə qızıqıb. Keyincəlik şu dəsturlaş deyən nərsə bağlı qınayınəb, şu sahaya qızıqqanman. Məktəb dövrlərində bir neçə konkurslarda qatnaşqanman dəsturlaş boyunca, ula da yaxşı nəticələrini alandan ki, bu bana motivasiya olub, yenə də bu sahaya qızıqıb getgənmən. Özümün əsasi yönəlişim medisina boğan, ailəvi kəsb boğan üçün medisina yönəlişini tənləb şu sahədə 7 il stomatologiya institutuna tapşırğanman, həməsi muvaffaqiyyətsiz boğan. İyi, mən şöyə bildim ki, mənim gələcəkim bu sahəməz. Qızqət baytadan olmasaq, mən doktor boğandan görə, doktor olmasam, köpürək adamın hayatını saklap qalarəkən mən. Özümün şu dəsturlar sahəsində gördüm. Özü IT sahəsindəki, yəni kompüterlə əlaqədar həmə yönəlişlərlə qızıqıb görgənmə. Avaz yazılış, aranjirovka, video montaj baladımı, kompüter sahəsində çək nələ olsa həməsinə qızıqqanmə, özümə ən yaqqanı dəsturlaş, özümü dəsturlaşda görgənmə. 2012-ci ildən şu sahədə, yəni örgənib olub, məsuliyyət bilən işinə alış dərəcəsini etgənmə. Keyincəlik 2016-cı ildə özümü, biznesimi başlaqam, IT sahəsi boyunca Brisov xüsusi karxanasını təşkil qıldım. Bu firma arqalı bizə dəvlət təşkilatları, yəni dəvlət sektorunda web saytlar, web ilavalar, dəsturlar sahəsindəki xizmətlərini görsətib gəlatırmız. Hazırqı dəvrəçə təxminən 800-900-dən artıq web saytlar, web ilavalar işləb çıxqanmam. Bunların içində məktəb saytları, dəvlət təşkilatları, hakimiyyət web saytları, tibbi müəssisə web saytları var, köplər CRM sistemalar, avtomatlaşdırıcı tizimlərini işləb çıxqanmız. 2020-ci ildə Data Okul Mərkəzində web dəsturlaş boyunca təlimlər başladım. Bundan aldığım başqa okul mərkəzlərdən köp təkliflər olan, indi aynən datanı tələşdirmə səbəb, Berlin özünə xas atmosferası, özünün imici, yəni başqa okul mərkəzlərindən hazırlaq turadan özünün yönəlişi var. Şunun üçün Data Okul Mərkəzini tərlədim. Data Okul Mərkəzində PHP-gə əsaslanan web dəsturlaş kursu boyunca dərs verəmək. Dərslərini nadəti ötüşə xərəkət qılamaq. Bu sahədə mantiqi öyləş gərək buğun üçün köpincə çərçətədə adamı. Şunun üçün dərslərdə köpincə humor bilən ötüşünü, yəni hər bir nərsələrdə, hayati nərsələrə taqqaslaq ötüşə xərəkət qılamaq, okulçularını yadında qalışı. İyi, dərs davamında zərikməsdik üçün. Şu gün gecə 10-dan artıq güruhlarda 100-dan artıq okulçularını, yəni dəsturlaş sahəsindən qızıq uçu yaşlarını dəsturlaşa ilk qadamını qoyuşuna yardan verdik. Şu sahə qızıq uçu yaşlara məsələtlə öyrənən olsaq, bu sahəyə maddi tamamını oyləb giriş kətdə xata oladı. Örgəniş davamında bizəni əsasi məqsəddən çalıqdadı maddi tamam. Şunun üçün həqiqətdən qızıqıb, şünüb bu sahaya giriş gərək. Keyən bu sahada örgənib bolub bu midir? Yəni, sahada örgənişin axırqı dərəcəsi yox. Hər daim özün üstündə işləşi gərək, yəni texnologiyaların örgənişi gərək, iyi əməliyyatını köpə etdiriş gərək. Hər bir əməli qılınqan işdən dəsturlaş sahasında köp nərsə örgəniş mümkün. Yəni, bilməgən nərsələrimizdən, praktikada əldimizdən gələn vaxtında örgənişimiz mümkün. Dəsturlar sahasında muamma buladığım olsa, birinci növbətdə özümüz yetişə xərəkət qılışımız gərək, yəni yardamsız. Əgər də yetişib bilmədən olsaq, ustazlara, ya ki, şu sahədə təcrübəsiz adamla müraciət etsək, buladı. Əgər bunu özümüz yetişməyik, kimdəndir yardam alıb, yetişlə örgənib qalsaq, ki, ingisə faram, muamma duş gəyəndə bizdən yetişib geçişimiz qiymə olar.
bir muammoni yetgan vaqtimizda bizlarning yodimizda qolishan metodlar ham yaxshi bo'ladi. Dasturchilarda bo'sh vaqt deyarli kam bo'ladi, lekin shuna qaramasdan bo'sh vaqt topish harakat qilamiz. Ko'pincha bo'sh vaqtlarimda tabiat qo'ynimda ova chiqishni yaxshi ko'raman, ya'ni baliq ovini. Bundan tashqari o'zimni qiziqishlarim musiqaga qiziqaman, ya'ni aranjirovka sohasini bo'sh vaqtlarimda aranjirovka qilish bilan shug'ullanaman. Ko'proq yumor sohasi, yumorga qiziqaman. Shuning uchun yana bo'sh vaqtlarimda har xil memlar, komikslar yaratishni yaxshi ko'raman. Hayotda motivatsiya, har bir yutuqim o'zimga katta motivatsiya beradi. Shu bilan yana yutuqlarimni undan ham kattalashtirishga harakat qilaman. Hayotda maqsadim shu dasturlar sohasining manbalarini qaysinda bo'lsam nomim qolishi.